Etirazların 15-ci günündə Rusiya sülh məramlı qüvvələrinə məxsus növbəti avtomobil karvanı aksiya baş verən ərazidən rahat şəkildə hərəkət edir. Rusiya sülh məramlı qüvvələrinə məxsus 4 yük və 1 minik avtomobili etirazların 15-ci günündə aksiya baş verən ərazidən rahat şəkildə hərəkət edə bildi. Bu, bugün qeydə alınan ikinci belə faktdır. Bundan əvvəl də bugün səhər saatlarında Rus sülh məramlı qüvvələrinə məxsus avtomobil karvanı etiraz baş verən ərazidən hərəkət etmişdi.